ATV kanalında yayınlanan Bizim Nəsən proqramının efir yayınının ötən gün yarımçıq dayandırıldığı barədə məlumat vermişdik. Yerini kəs, Zaur Baxşəliyevin aparıcısı olduğu həmin verilişin bağlanmasına səbəb olan kadrları təqdim edir. Xatırladaq ki, teleparıcı Zaur Baxşəliyevin müəllifi olduğu Bizim Nəsən verilişinin yayımının dayandırılması ilk hal deyil. Bundan öncə də sözgedən verilişin yayımı dayandırılmışdı və buna görə telekanal cərmələnmişdi.